Qardaş Türkiyədə baş verən fəcəə ilə bağlı dünyada indi geniş yardım kampaniyası başlanılıb. Biz hər gün izləyirik hansı ölkələrdən Türkiyəyə dəstək gəlir, yardım gəlir. Bu çox müsbət haldır. Həmrəylik çox vacibdir. Eyni zamanda biz başqa mesajlar da görürük. Avropa ölkələrində Qur'anı yandırırlar. Fransanın aparıcı jurnalı Türkiyəyə qarşı təqrəmiz karikatura çap eləyir və görün bu Bey namuslar nə yazırlar həmin öz şəkillərində tankları da göndərməyə ehtiyac olmadı. Yəni Türkiyəni səs-sələə zəl dağıtdı. Bəs bu mesajları biz görəndə fərqli mesajları, bir-birinə zidd olan mesajları biz nə düşünməliyik? Buna münasibətimiz necə olmalıdır? Bu çox ciddi məsələlərdir. Azərbaycanın ümumiyyətlə Avropa ölkələrindən, Avropa ailəsindən münasibətlərə birbaşa təsir edən məsələlərdir. Ancaq gəlin birinci Əm vacib məsələdən başlayaq. Bizim millik kimliyimiz nədir? Biz kimik? Hara gedirik? Hansı yolu seçmişik? Və nə istəyirik? 20-ci əsrin əvvəllərindən Azərbaycan dünyaya yeni model təqdim elədi. Müshallam dünyasında iç parlamentli respublika, azadlıqlar və sənəqləri Məşrəfliq inşaf. Bizim ideoloqlarımız üç təməl prinsipi qoydular bizim üçün. Türklülük, müasirlik və İslamçılıq. Bu günə kimi bu bizim milli kimliyimizi təşkil edən üç əsas amildir və buna uyğun olaraq Azərbaycan inkişaf edir, Azərbaycan öz siyasətini qurur. Biz Türkiyə ilə ittifaq yaratmışıq. Biz Türk dövlətləri təşkilatını yaradıb qardaş Türk dövlətlərlə bir yerdə İnşallah Fədrişo bir-birimizə dəstək veririk. Biz İslam təşkilatında üzvüyük. Həm iqtisadi təşkilatların, həm siyasi təşkilatların İslam dünyasını birləşdirən birliklərin üzvüyük və eyni zamanda biz Avropa Şurasının üzvüyük, biz Avropa İttifaqı ilə əməkdaşlıq edirik. Amma burada bir vacib, ciddi məqam var. Şəxsən mənim üçün bu çox vacib, təsir edici amildir.